Ağdam rayonu işğaldan azad olması tarixi hadisədir. Sentyabrın 27-dən etibarən döyüşlər başladığı andan Ali Baş Komandan dəfələrlə işğalçı Ermənistanın sülhə dəvət edərək işğaldakı ərazilərin cədvəl əsasından boşaldılmasını şərti kimi qoyurdu. Lakin düşmən Ermənistanın siyasi və hərbi rəhbərliyi bu döyüşlərin onlar üçün yaranacaq ağır nəticələrinə məhəl qoymayaraq öz təhribatlarına işğala davam edərdi. Nəticədə 44 günlük vətən müharibəsinin sonunda həm siyasi, həm də hərbi sahədə öz qətiyyəti və uzaqgörənliyi ilə dünyaya ictimaiyyətini heyran qoyan Ali Başkomandamızın düşmənə əvvəldən şərti qoyduğu məsələlərə reallığa çevirdi. Düşmən kapitalizasiya aktına müştərəfi bəyanata imza çəkərək Ağdam, Kəlbəcər və Laçın öz əlləri ilə Azərbaycana təslim edəcəyini bildirdi. Noyabr 20-sində Ağdam rayonun işğaldan azad olunması noyabrın 10-da imzalanmış üçtərəfli bəyanatın nəticəsidir. Azərbaycan Ağdam rayonun hərbi əməliyyat keçirmədən siyasi yolla işğaldan azad edərək öz yurisdiksiyasını qaytardı. Prezident İlham Əliyev işğal altında olan torpaqlarımızı azad etməklə həm də 17 il ərzində əldə olunan iqtisadi-siyasi inkişafının ölkəmizin ərazi bütövlüyünü bərpa etməklə necə məharətlə tətbiq olunmasına göstərdi. Bundan sonraki mərhələdə Azərbaycan Prezident İlham Əliyev rəhbərliyi altında işğaldan azad olunmuş ərazilərdə böyük quruculuq işlər aparılacaq və Ağdam rayonu da Azərbaycanın ən gözəl yerlərindən birini çevriləcək. Artıq məcburi köçkün olmayan vətəndaşlarımız öz dədə-baba torpaqlarına geri qayıdacaqlar. Azərbaycan xalqı bu günləri böyük fəxr və sevinç hissi ilə yaşayır. Çünki Cənab Ali Başkomandanın rəhbəriyi ilə rəşadətli ordumuz qəhrəman əskərlərimiz bizə qələbəni yaşadır. Eşq olsun Cənab Ali Başkomandana, yaşasın Azərbaycan ordusu.